nəsildən, hər şey mədəniyyətdən başlayır. Azərbaycan vətəndaşlarının, xüsusilə gənclərimizin təhsil almaq üçün nə mümkündür, hamısını dövlət öz üzərinə götürməlidir. Dövlət var, hara dövlətin nəzarətindədir, bütün dövlət müəssisələrində, bütün Azərbaycan vətəndaşlarının hamısına bir dəfə bakalavr, bir dəfə magistr təhsili pulsuz, magistr təhsili almaq üçün bütün imkanlarını səfərbər etməlidir, bütün imkanlarını qoymalıdır. Heç bir halda bal toplamaq, yuxarı, aşağı, 500, 700, 350, 650, bu ballar fərqi ilə vətəndaşın üzərinə sən dövlətə, dövlətin büdcəsindən maliyyələşən universitetə pul ödəməlisən deyə bilməz. Dövlətin buna haqqı yoxdur, çünki Azərbaycan Konstitusiyasında təhsilin pulsuz olduğunu dövlət bir mənalı surətdə yazır və o cümlənin təhsil haqqında qanunda da bu öz əksini tapır. Buna görə də bu sistem bütövlükdə yığışılmalıdır. Dövlət bilmərlə hər bir vətəndaşına bir dəfə bakalavr, bir dəfə magistr təhsili üçün pulsuz şərait yaratmalıdır. Şagirdi, məktəbdə təhsil alan övladı repetitor yanına göndərməməkdən ötürü bütün gücünü orta məktəblərdə təhsilin səviyyəsinin qaldırılmasını həsr etməlidir. Bunun üçün ilk növbədə təhsil verən müəllimlərin üzərinə məsuliyyət qoymaqla yanaşı, onların maaşları ailələrini təmin edə biləcək miqdarda və o cümlədən də təhsili keyfiyyətli verməyə üzərinə məsuliyyət quran bir sistemin yaradılmasındadır. Məktəb direktorları, müəllimlər, digərləri artıq şagirdin başqasının əlinə baxmamalıdır. Fond pulu yığıram, bu pulu yığıram, filanı yığıram deməməlidir. Bugün öz şagirdindən təhsil verdiyi uşaqdan rüşvət alan, pul yığan müəllim onu vətənpərvər kimi yetişdirə bilməz. Ona sən Azərbaycanı bu şəkildə sev, Azərbaycanda dəyərlər budur, sabah gələcək üçün, vətən üçün bunu et deyə bilməz. Çünki göstərdiyi nümunələr onun tam əksidir, tam onun tərsini təşkil edir. Belə sistem insan yetişdirə bilməz, yeni vətəndaş yetişdirə bilməz. Səhiyyəmizdə çox ciddi problemlərin olması və onun hüquqi bazasının, qanun bazasının olduqca aşağı olmasını hamımız bilirik. Bugün icbari sığorta haqqında, tibbi sığorta haqqında qanun qəbul olunub. Hər bir vətəndaş 10 manatlıq icbari sığorta ödəyir, tibbi sığorta ödəyir ayda, il ərzində 120 manat edir. Siz deyin, 120 manatın miqdarında hansı vətəndaş özünü ən azı bircə dəfə müayinədən tam şəkildə qan analizləri daxil olmaqla, MRT və yaxud da UZI aparatı ilə bir yerdə keçməklə o pulun müqabilində eləyə bilər və həkim. Hamımız bilirik ki, bu mümkün deyil. Bugün ən normal xəstəxanalarda, özəl və yaxud da qeyri-özəl dövlət xəstəxanalarının hamısında adicə bir UZI aparatından keçmək 20-40 manat arasıdır. Hər kəs bunu bilir. Siz bu qanunu tətbiq etməklə, bu cür yanaşma ilə Azərbaycan vətəndaşının sağlığa qovuşmasını necə təmin edə biləcəksiniz? Necə o vətəndaş sağlam və Azərbaycana xeyirli bir vətəndaş ola bilər? Bizim mübarizənin əsas prioriteti insanlarımızın xoşbəxt yaşaması üçündür. Xoşbəxt yaşaması üçün isə birinci insan haqlarını qorumalıyıq. O cümlədən demokratik cəmiyyət quruculuğu bizim prioritetlərimizdəndir. Biz azad seçki keçirməyəcəyik. Biz azad şəkildə seçkilərdə öz iradəmizi ifadə edib, bizə lazım olan millət vəkilini orada oturda bilməyəcəksə, bizim problemlərin heç biri həll olunmayacaq. Hədəfimiz Azərbaycandır. İnsanımız Azərbaycan insanıdır. Yolundan naza bilər. Bizim haqqımızda da hədiyən danışa bilər. O şeyin ki cavabını mən verirəm, verəcəm. O şeyin ki cavabını Cənab-ı Allah verəcək, o da veriləcək. Hər kəsə can sağlığı, hər kəsə iman və inam arzulayıram. Amma lütfən, lütfən yalançı olmayın. Lütfən yalançı olaraq seçici qarşısına çıxmayın. Bir dairənin həqiqətlərini etiraf edə bilmirsinizsə, bir dairədə məğlubiyyətinizi etiraf edə bilmirsinizsə, bir dairədə seçicinin sizə səs vermədiyini, seçicinin qarşısına çıxa bilmək imkanlarınızın olmadığını etiraf edə bilmirsinizsə, bu boyda Azərbaycanın problemlərini o milli məclisdə necə dilə gətirəcəksiniz? Nə deyəcəksiniz? Nə deyəcəksiniz? Deyəcəksiniz ki, bağışlayın, orada da bu həqiqətləri deyə bilmədim. Mən Xətai seçicilərinə də, bütün Azərbaycan seçicilərinə də səslənirəm. Bir gün namərdli edərəmsə, bir gün ağa qara deyərəmsə, hüquqlarını bərabərləşdirib bir mizanda, bir tərəzidə tuturamsa, gedib oğrunun əyrinin yanında dayanmışamsa,
Lütfən, qovun məni buradan. Qəbul etməyin. Qarşınıza çıxmağa qoymayın. Biz bir Azərbaycan sevdası ilə çıxmışıq bu yola. Amalımız bu vətənin, bu millətin bütün hüquqlarını qorumaqdır. Həqiqət deyən bir gün burada da olmasa, o dünyada onun xələtini, onun ənamını alacaq. Biz təkcə bu günümüz üçün yox, həm də axirətimiz üçün döyüşürük. Həm də axirətimizi qazanmaq istəyirik. Axirətimizdə millətin, xalqın, dövlətin, toplumun, cəmiyyətin maraqlarını ifadə edənlər sonda qazanacaq. Biz korporativ maraqlardan, xırda qrup maraqlarından, yalançı həqiqətlərə, yalanlara həqiqət donu geyindirənlərdən olmadıq, olmayacaq da.